Quranın elmi möcüzələri adlı sənədli filmimizdə bura qədər araşdırdığımız bütün məlumatlar bizə açıq bir həqiqəti göstərir. Quran elə bir kitabdır ki, içərisində bildirilən bütün xəbərlər doğru çıxıb və çıxmaqdadır. Elmi mövzularda o dövrdə heç bir insana bəlli olmayan həqiqətlər Qur'an ayələrində xəbər verilib. Bu məlumatların o dövrdəki insanların elmi səviyyəsi və texnologiyası ilə əldə edilməsi mümkün değildi. Əlbəttə ki, bu hal Qur'anın insan sözü olmadığını açıq-aydın isbatıdır. Allah Qur'anda bizə belə səslenir. Bu Qur'an Allahdan başqasına yalandan aid edilə bilməz. Lakin o özündən əvvəlkiləri təsdiq və kitabı ətraflı izah edir. Onun aləmlərin Rəbbi tərəfindən nazil edilməsinə heç bir şübhə yoxdur. Yoxsa onu özündən uydurdu deyirlər. Dey, əgər doğru deyirsənizsə, ona bənzər bir surə gətirin və Allahdan başqa kimə gücünüz çatırsa, onu da çağırın.